Növbəti söhbətimizi İlkin Əhmədovla davam etdirəcəyik, amma sırada izləyəcəyiniz sujetdən sonra. Cəbrayılın Hovsunlu kəndini tərk edəndə İlkinin 8 yaşı var idi. Biz təqdim etmişik bu barədə, dəfələrlə danışmışıq. 30 ildən sonra ata-baba ocağına qayıtdı İlkin. Nələr gördü, nə hisslər yaşadı? Bax, onu bizə birazdan danışacaq. Amma gəlin bir də ora getməzdən öncəki hissləri bölüşdüyünü görək. Dağlarından bac, torpağından güc aldığımız vətən. Bu 30 ildə tək darıxan biz olmamışıq. Sən də çarəsiz bir anə qalmışsan. Qiymətini bilməyən, dəyərini anlamayan düşmənin əlində. Yağı səni talayıb daşı daş üstə qoymadıqca, illər əvvəl körpə fidan yaşında sənin qoynundan zorla ayrılıb sənsizləşən övladlarının mətfəni, məskəni olmuşsan. Məlahətli səs sahibi, oxuduğu mahnılara möhürünü vuran İlkin Əhmədov Cəbrayılın Hovuzlu kəndindən çıxanda 3-cü sinifdə oxuyurdu. Doğma yurdunu bir an belə unutmayan anası Kifayət xanım o yerlərin xiffətini çəkib. Çoxlu kəhrizləri vardı Cəbrayıl rayonunun, həm kəndlərində, həm rayonun özündə. İzdihamlı, böyük məktəbi vardı, böyük xəstəxanası vardı, hər şey bol idi. Cəbrayıldan danışdıqca gözləri dolan ananın ürəyində heç zaman unutmayacağı bir xatirədə qalıb. Ermənilərin kəndə girəcəyindən qorxaraq, İlkinin arxasınca məktəbə gedən ana 2 yaşlı övladını evdə unudub. Xiyar günü idi. Yoldaşım məktəbdə idi. Uşaq da məktəbdə idi. Balaca oğlum körpü idi. 2 yaşında. Necə hal düşdüsə, başım pozuldusa, İlkin üçün qorxdum, məktəbdə idi. Ona görə qorxdum ki, Allah görən oradadır, yoxsa apardı erməni. Gördüm bütün kənd ağlaşa-ağlaşa, qışqıra-qışqıra, üz aşağı qaçır hamı. Bu da gördüm ağlaya-ağlaya mənə sarı gəlir. Qoşuldum cəmaata, amma görürəm nəysə məni geri çəkir. Nəysə qalıb mənim, yaxşı bir şeyim qalıb, bir əzizim qalıb elə bil nəysə. Amma yadıma düşmüş ki, uşağım qalıb. Yürək sözlə qonu. Uşağı da cəbhədən gələn oğlum götürüb gəlib. Onda hiss elədim ki, qalan rüfətimiş. Cəbrayılın alınma xəbərini də ilk olaraq ona İlkin deyib. Cəbrayıl alınan günü də birinci mənə özüm uşduluqladı. Ana dedi, əbəs yerə gəlməmişəm, Cəbrayıl alındı. Qızım, sevinirik, çox sevinirik torpaqlarımızın alındığına. Şəhidlərimizin analarının qarşısında baş edirik. Evlatlarımızın qanının, canının bahasına torpaqlarımız alınır. Allah mübarək eləsin. Xanəndə İlkin Əhmədovun həm də vətənpərvər bir oğul olduğunu qohumları da etiraf edirlər. İlkin lap uşaqlıqdan mənim yanımda böyüyübdür. Həm biz qohum kimi, həm də yoldaş kimi dostluq eləməyə başladıq. Vətən müharibəsi başlayandan sonra isə onun qeyd edeyim ki, mənim oğlum da müharibədə iştirak edib. Çox şükür ki, Laçında, Cəbrayılda hamısı işğaldan azad olundu. Çox həsrətin çox çəkmişdik. Həyatda erməni kimi xislətin olmasından xəbərsiz, məsum bir körpə kimi 8 yaşında ata-baba ocağını tərk edən İlkin uzun həsrətə dözməyərək 30 ildən sonra məhz sentyabrın 28-də o torpaqlara yenidən dönür. 27 sentyabrdan üzbəri yaşadığımız bu sevinçli, bu gözəl, qürur verici günlər əlbəttə ki, o bizim keçmiş keçdi, ağrılı, acılı günlərimizin hamısını unutdurdu bizə. Elə bir məqamlar vardı ki, onu heç nə ilə silmək, heç nə ilə unutmaq olmazdı. Amma bu qalibiyyətimiz, bu zəfərimiz, torpaqlarımızın qarış-qarış artılaması ilə qaytarılması əlbəttə ki, bizə unutdurdu bu günləri. Və o şərəfli anda mənə qismət oldu ki, Cəbrayılın azad olunması 5 oktyabr tarixində mən o sevinci elə həmən torpaqda yaşadım. 27-28 illik və bütövlükdə götürsək 30 illik həsrət, torpaq həsrəti, yurt həsrəti bunu ancaq yaşayan bilir. Onlardan da biri mənədir. Bugün Azərbaycanın tanınmış siması, məşhur xanəndəsi olsa da, doğulduğu evdə, ayaq açıb yeridiyi həyətdə uşaqlıqdan qoyub getdiyi xatirələrlə qarşılaşdıqca, o yenidən 8 yaşlı İlkinə çevrilib. Haradasa bir 20 gün bundan öncə mən bizim kəndə gedə bildim və o hansı ki, o ev ki doğulmuşam, o evi ziyarət elədi və orada bilirsiniz ki, daş-daş üstündə qalmayıb. Amma o dağılmış, viran olmuş yerlərdə və əlbəttə ki, bizim o dağılmış evimizin qənşərində hansı ki, rəhmətli atamın əli ilə tikdiyi hovuz vardı. Öz əlləri ilə tikmişdi. Və mən hovuzu gördüm. Bu məni çox təsirləndirdi. Və özümdən asılı olmayaraq çökdüm o hovuzun üstünə. Orada hansısa bir doğma və salamat bir nə isə görəndə insan elə bil ki, yenidən doğulur. Xanəndənin bir arzusu da var. Anamın əlindən tutub, məktəbə getdiyim o kənd hansı ki, viran qalıb artıq.
ki, məktəb inşallah bərpa olunacaq, dikiləcək. O məktəbə mən bu oğlumun əlindən tutum, inşallah o məktəbə bu oğlumu aparım. Uzun illərdir vətənsiz vətənə layla çalan Qarabağ şikəstəsi doğma torpaqlarda yenidən səslənəcək. Bu dəfə daha gür, daha şaqraq, daha ahəstə. Bu an 30 ildir ki, övladını itirmiş, gözü yolda qalan ana vətənin övladına qovuşmanıdır. Bu səs təkcə ilkinin yox, qalib bir kənd olan Hovuslunun, qalib bir el olan Cəbrailin və qalib bir yurd olan Qarabağın Azərbaycanın səsidir. Səsimiz hər zaman gür olsun. Aşıqam dağda duyur. Aranda dray dağda duyar. Allah ay balam çox şükürlər olsun.